Xalq şairi Rəsul Rızanın Qızıl Gül olmayaydı poeması. Gecə qapım döydü. Görəsən kimdir gələn? Kimsən? Mən. Açdım qapını. Baxdım, baxdım. Yox, tanımadım. Vahiməndən qorxan körpələr kimi çəkildim addım. Bəlkə də işıq azdı. İllərin o tayından gələn yorğun yolçunu belə aydın işıqda tanımaq da olmazdı. Başını qaldıranda gözlərim bir canlıq gözlərinə sataşdı. Elə bil kimsə birdən köhnə tanış kitabın səhifəsini açdı. Yenə qapandı kitab. İndi qoçaqsan buyur, min bir varaq içində o bir səhifəni tap. Salam. Salam, buyurun. Əynində nimdaş palto, başında bir nimdaş şal, nə ipəkdir, nə də yun, saçları ağ, illəri bağlı sandıqda qalıb, şəfəqini itirmiş adicə gümüş kimi. Gözləri cüt qara ulduz, quyuya düşmüş kimi. İzin verin, mən asım. Yox, özüm asaram. Özü astı paltonu. Sonra da aram-aram otağa göz gəzdirdi. Birdən üzümə baxdı, dodaqları titrədi, elə bil oyuncağı qırılmış uşaq kimi. Hıçqırıb için, indi ağlayacaqdı. Biraz keçdi, toxtadı. Xəfif kövrək təbəssüm qondu dodaqlarına. Bu zaman xatiratın dolaşıq yollarına bir fanar yandı söndü. Bir anlıq nəysə bu aydınlığın içində mənə əziz göründü. İllər qanrıldı geri, xatirələr illərin ardından aşdı gəldi. Yaddaşın yolunu gəzib dolaşıb gəldi. Qara saçlar, həzin, qəmli baxışlar, bir də o saçların kölgəsi titrəyən, səni oxşayan, sənə sevgi dastanı deyən əllər. Onun əlləri, bir uşaq kimi kövrək, o bəxtin əlləri. Tanıdınızmı? Dedin, tanıdım, bu sən idin, onun dilbəri. Baxdım sənə, bilmirəm bir saat ya da bir an, həyəcanla, heyran. Səsimizi eşitdi, tez gəldi şairə də. Görəndə səni birdən yerində dondu qaldı. Sonra da qollarını sınıq bir budaq kimi sənin boynuna saldı. Üzünü tutdu yana, bütün vücudu əsdi. Sən də qoşuldun ona. Elə bil göz yaşları sözün yolunu kəsdi. Töküldü damla. Dərd nələr etmir adamla. Handan hana elə bil nitqi özünə gəldi. Xeyli baxdı gözünə. Xoş gördük Dilbər. Dedi, axı o da o sərt boranda, qarda yollarına əbədi hicran kölgəsi düşmüş. O kədərli, qorxulu, ümidli uzaqlarda bizimlə həm sevincdir, həm kədər, həm söhbətdir. Gəl, əzizim, Dedi, gəl. Ömrün vəfası budur. Gəl, otur. çökdü aralığa dərin bir sükut. Nəhayətsiz, zamansız bir sükut. Aciz bir düşmən kimi mərhəmətsiz, amansız bir sükut. Ah, bu sükutun dili yansın. Yandırır bir köz kimi, yandırır. Bir nadan ağzından çıxan söz kimi. Əlimi oda tutub mən saxlaya bilərəm. Bir neçə an çəkmərəm əlimi, qızmar alovdan. Dişlərimi qıcayaram, nə qədər göynəsə yaram, nə qədər bərk ağrısa yenə bir-iki saniyə qısıb nəfəsimi, çıxarmaram səsimi. Lakin belə sükutla nə tabım var, nə tavrım, nə qərarım. Elə bil ki, dil ötür hər ceyranımda göz açılmış yaralarım. Bir söz de, heç olmasa məni məzəmmət eylə. Damla,
Qurtar nigarançılıqdan, mərhəmət eylə. Gözlərində nifrət görüm, sözlərində hiddət görüm. Dayanma belə məlul, ümidsiz yollara, göz tikən kimi. Qəzəbini yığ, yumrula, bük ən acı, ən amansız sözlərə, at üstümə bir daş kimi. Sanc bağrıma dikan kimi, bir şillə kimi vur. At üstümə qom-qom, dəstə-dəstə. Ancaq bu sükutu kəs. Bircə din, yoxsa nadir hədiyyən bu yanıqlı sükutdur. Budur qəmli yollarından keçirib gətirdiyin. Susursan, onda mənə qulaq as. Qınama gəl söhbətimi, dağınıq olsa biraz. Bakıya yenicə gəlmişdim, yenicə işə düzəlmişdim. Başımda kənd havası, bir də hər riyadan uzaq gənclik seyləsi. Biz onunla tanış olduq, bir yaz səhəri, gənclikçidə. Tez mərhəm oldu bir-birinə, könlümüzün gözü də, qəlbimizin içi də. Masamın yanına gəldi, əlini uzatdı. Mikail Müşfik, Sonra əlavə etdi. qoçaqsan, qafiyə tapsan. Dedim, ağır olar bu yük. Uğundu getdi bu qəribə, gözlənilməz qafiyəyə. Sonra yoldaşlarına qoşuldu getdi. Dostluğumuz belə başladı. Sonra da illər boyu bu dostluğu şeirin səsi, şeirin nəfəsi, şeirin duzu bərkitdi, ayrılmadıq. O hamıdan sadə idi, hamıdan açıq ürək, uşaq kimi inanan, yetim kimi köyrək. Dilində idi çox zaman acığı, qəzəbi. Həm bədəndən zəif idi, həm də xeyli əsəbi. Gah görürdüm kəskin odlu sözü ilə rəqibini dağladı. Gah görürdüm bircə sözdən qısılıb bir bucağa xısın-xısın ağladı. Hərdən qızıb bircə tikana görə bütün bağı söyərdi. Hərdən saxta bir gülüşə inanar, bədxahını öyərdi. Dosta sadiq, ülfəti yumşaq idi. Nə deyim, necə deyim, yaşlı bir uşaq idi. Yadımdadır pəncərəsi döşəmədən bir qarış yuxarı. Bir otaq əl vuranda qulun kimi qışqırırdı qapıları. Divarları çopur-çopurdu. Küçədə yürüsələr sıvağı parça-parça qopurdu. Qapısı cəftəli, otururduq otaqda, o dəli, mən dəli. Bəzən lap sübhə kimi şeir oxuyardıq. Məzəli, o dəli, mən dəli. Ruzumuz yaxşı gündə bir parça dağlı çörəyi, bir şişə xaçblaq ətirli, Gəncə pendiri. Çəkməmizdən bağ yerinə adi zirə kəndiri. Tez-tez şeir oxumağa, görüşlərə gedərdik. Zavoda ya məktəbə, qəsəbəyə ya kəndə. Salon susub durardı, alovlu misraları o məclisdə tökəndə. Oxutar, səni kim unudar? İndi bu sözləri ona desək yeri var. Səni kim unudar?